Azərbaycanda keçiriləcək İslam həmrəylik oyunları iştirakçı ölkələr və idmançıların sayına görə rekorda imza atacaq. 57 ölkənin hamısı öz iştirakını artıq təsdiqləyib, bugündən etibarən isə iştirakçılar atletlər kəndində yerləşdirilməyə başlanıb. 4-cü İslam həmrəyliyi oyunları iştirakçı sayına görə rekorda imza atacaq. Artıq İslam əməkdaşlıq təşkilatına üzv olan bütün ölkələr iştiraklarını təsdiqləyib. Oyunların başlamasına 11 gün qalmış 4-cü İslam həmrəyliyi oyunları münasibəti ilə keçirilən Gücümüz Həmrəyliyimizdə də adlı konfransda Gənclər və İdman Naziri Azad Rəhimov oyunlara hazırlıq barədə məlumat verib. İslam əməkdaşlıq təşkilatında üzv olan 57 ölkənin bu günləri demək olar ki, hamısı öz təsdiqini veribdir və gözləyirik ki, 57 ölkə iştirak edəcək. Bu da bir rekorddur. 3000-dən artıq idmançı yarışa qatılacaq. Həmçinin oyunlarında 1000-dən çox komanda rəsmiləri və bir o qədər də texniki nümayəndə iştirak edəcək. Oyunların keçiriləcəyi obyektlərdə də son tamamlama işləri yekunlaşdırılıb. Bugündən etibarən iştirakçılar atletlər kəndinə də yerləşdirilib. 20 idman növü üzrə yarışlar 17 müxtəlif idman obyektlərində keçiriləcək. Bunun yanaşı oyunlar zamanı 21 qeyri yarış məkanında istifadə olunacaq. Nəzərdə tutulan bütün idman obyektləri oyunlara tam hazırdır. Bütün idmançılar, məşqçilər, komanda rəsmiləri və texniki heyət rəsmi olaraq mayın ayın 1-dən bugündən atletlər kəndinə yerləşdirəcək. Bundan başqa yemək, nəqliyyat, təhlükəsizlik məsələləri ən yüksək səviyyədə təmin olunacaq. Oyunlar çərçivəsində keçiriləcək 165 idman yarışı üçün də 500 mindən çox bilet satışa çıxarılıb.